Xarici İşlər Naziri Elmar Məmmədyarov Türkiyədə paralel hökumətə qarşı aparılan tədbirlərlə əlaqədar Azərbaycanın işlərin görülməsi ilə bağlı sualları cavablandırıb, nazir deyib ki, biz Türkiyə ilə həmtəhər tərəfli əməkdaşlığı davam etdiririk, ona görə də bütün məsələlərdə Türkiyəni dəstəkləyirik. Orada bağlı biz Türkiyə ilə hər tərəfdən təmasdayıq. Biz bir-biri ilə əməkdaşlıq edirik, hər tərəfli. O cümlədən də siz verdiyi sual verdiyiniz də o istiqamətindədir. Çünki Azərbaycanla Türkiyə ilə ilk növbədə belə bir milli maraqlarına uyğun olan məsələlərə tam şəkildə dəstək verir.